Gedin Nəhcülbəlağanı oxuyun, ənən əssalamında sözlər. Nəhcülbəlağanın bir səhifəsini açırsan, bir iki cümlə oxuyursan, elə bil bir zahid yazıb. 2-3 səhifəni çevirirsən, bu tərəfə baxırsan, elə bil bir dənə abidin sözləridir. 3-4 səhifə çevirirsən, elə bil bir dənə alimin sözüdür. 5-6 səhifə o tərəfə çevirirsən, elə bil bir dənə şücaətli insan danışır adamla. Fərqliliyi görürsən, amma fərqliliyi deyil, o birdir, o da əlidir. Onda bütün gözəlliklər cəm olub bir yerə. Bütün gözəllikləri yığıb sinəsinə. Ona görə də kim nə cürdür, bəzi vaxtlar fikir vermişsiniz, kim hansı xarakterə malikdir, dində də onu tapır özü üçün. Mən bir-iki dəfə demişəm bu sözləri. Görürsən, kimə nə sərf edir, o hədisi oxuyur. Kimə hansı ayə sərf edir, onu əzbərləyir. Biri çox zikir eləyəndə onu əzbərləyir. Mən bir dənə ayə deyirsən, məsələn, bu yaxşı şeydir, o ayəni götürür, qoy qovamı. Biri məsələn, görürsən, bir dənə nəyəsə xoşu gəlir, zarafat eləməkdən çox xoşu gəlir, Quranın bir dənə tarixdə bir hadisəni tapır, Peyğəmbər zarafat eləyərdi, Peyğəmbər belə eləyərdi, başlayır, bu da başlayır, indi öz aləmində zarafatın həddini keçməyə. Hərə elə bil öz dinin istəyir, istəmir İslam dinin yaşasın, İslam dinini də özünə uyğunlaşdırmaq istəyir. Yəni, din mənim marağıma cavab verirsə nə gözəl, marağıma cavab vermirsə din mənə lazım deyil. Dini də bəzi vaxtlar maraqlarımıza qurban vermişik. Allah nə istəyir? Quranda 2 cür ayə var, 2 cür. Bir ayədə Allah Teala buyurur ki, Peyğəmbər Məkkə fəth olandan sonra bax gör nə qədər insanlar dini içinə daxil oldu. Bir ayə belədir. Dini içinə daxil oldular. Başqa ayədə buyurur, bəzi bəndələrim var, din onların qəlbinə daxil oldu. Bəzi vaxtlar biz din içinə daxil oluruq, bəzi vaxtlar din bizim qəlbimizə daxil olur. Əsas budur, hünər budur, din bizim qəlbimizdə yer alsın, din bizim, biz istəyimizlə dini o yana bu yana çevirməyək. Dini o tərəfə, bu tərəfə çevirməyək. Baxaq görə din məndən nə istəyir?